Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Mən İsmail İbrahimov, coğrafiya müəllimi. Bugün sizə 2018-ci il Respublika Fənn Olimpiadasında düşmüş bir məsələni izah edəcəm. Deməli, məsələdə deyilir ki, A məntəqəsində coğrafi koordinatlarını verib 0 dərəcə enlik, 65 dərəcə şərq uzunluğu. Bu məntəqədə yanvarın 10-u, yerli vaxtla saat 5-14 dəqiqə. B məntəqəsində isə yanvarın 9-u, yerli vaxtla saat 21-30 dəqiqə. B məntəqəsinin şimal yarım kürəsində yerləşdiyini, yay gün dönümü günü bura, gün orta, günəş şüalının 60 dərəcə uzaq altına düşdüyünü nəzərə alaraq, onun yerləşdiyi saat qurşanını və coğrafi koordinatlarını təyin edin. İlk növbədə A məntəqəsinin verilən koordinatlarını çəkək, məsələmizi onun üzərində davam etdirək. Deməli, 0 dərəcə enliklə 65 dərəcə şərq uzunluğunun kəsişmə nöqtəsi, yəni ekvator xətti çəkək. Ekvator xətti, deməli, bu olsun. Greenwich meridiyanı, bu da olsun 65 dərəcə şərq uzunluğu. Burada olsun A məntəqəsi, burada yerli vaxtla, deməli, yanvarın 10-u, 10 yanvar, saat 5-14 deyil. 5-14. B məntəqəsində isə, deməli, yanvarın 9-u yerli vaxtla 21-30-dur. İlk növbədə baxırıq ki, B məntəqəsində 21-30 dəqiqədir, A məntəqəsində isə 5 saat 14 dəqiqədir. Yəni, A məntəqəsi B məntəqəsindən irəlidir. B məntəqəsi A məntəqəsindən nəzərən qərbdə yerləşir. Və onu da nəzərə alaq ki, burada yanvarın 10-u, burada isə 9-udur. Deməli, gün baxımından bir gün B məntəqəsi A məntəqəsindən geridədir. Yəni, bu 21-30-dan 24-ə qədər olan zaman fərqindən sonra 5 saat 14 dəqiqə keçib A məntəqəsində 5-14 olub. Ona görə də biz qərb yarım kürəsində hər hansı bir dənə x dərəcəli uzunluq çəkək. Deməli, x dərəcə uzunluq, yəni qərb uzunluğu. Və burada deməli deyir ki, saat 21-30-dur. Məntəqənin isə şimal yarım kürəsində yerləşdiyini nəzərə alaq. Buradan da bir dənə enlik çəkək. Bu ikisinin kəsişmə nöqtəsində 9 yanvar, 21-30. İlk növbədə B məntəqəsində qeyd edək. İlk növbədə A ilə B-nin arasındakı zaman fərqini tapaq. Burada belə tapacaq zaman fərqini. Əvvəlcə 21-30-dan 24-00 arasında olan fərqi tapıb, onun üzərinə 5-14-ü gələcək. Çünki 21-30-dan əvvəlcə 24-ə qədər zaman keçib, 24-00-da tarix dəyişib olub 10 yanvar və 5 saat 14 dəqiqədə keçib. Yəni, 24-00 çıxar 21-30 üstə gələk 5-14 bərabərdir. Bu 24-00-ı 23-60 şəkilində yazaq, çıxar 21-30 üstə gələk, mötərizəmizi bağlayıb, 5-14 bərabərdir. Bu eləyər 2-30 üstə gələk 5-14. Cəmiyyə 7 saat 44 dəqiqə. Deməli, A ilə B arasında nə qədər zaman fərqi oldu? 7 saat 44 dəqiqə oldu. Biz indi bu 7 saat 44 dəqiqə zaman fərqini çevirəcəyik dərəcə fərqinə. Çünki bu uzunluğu tapmaq üçün. 7 saat 44 dəqiqə bərabər 7 vuraq 15 üstə gələk 44 bölək 4. Niyə 7-ni 15-ə vurduq? Çünki 1 saatımız 15 dərəcədir. Görək, 7 saatımız neçə dərəcədir? Ona görə 7-ni vurduq 15-ə. Eyni zamanda 1 dərəcəmizdə 4 dəqiqədir. Görək, 44 dəqiqəmiz neçə dərəcədir? Ona görə də bu şəkildə elədik. Bu da eləyər 105, yəni 7-ni 15-ə vursaq 105, üstə ilə 44-ə 4-ə bölsək 11. Eləyər 116 dərəcə. Deməli, A ilə B arasında coğrafi uzunluq fərqi nə qədər oldu? 116 dərəcə. B məntəqəsi A məntəqəsində nəzərən qərbdə yerləşdiyinə görə 65 şərq uzunluğundan biz 116 dərəcə nəyəcək qərb edəcək? Yəni 65 şərq uzunluğu çıxaq 116 eləyər mənfi 51, yəni o da nə deməkdir? 51 dərəcə qərb uzunluğu deməkdir. Deməli, B məntəqəsinin coğrafi uzunluğu oldu nə qədər? 51 dərəcə qərb uzunluğu və bizdən onun saat qurşağını tapmağı soruşur. İndi isə 51 dərəcə qərb uzunluğunun saat qurşağını tapaq. Yəni, 51-i bölərik 15-ə,
3 dəfə 45. Qalıq 6'dır. 7.5'dən kiçik olduğuna görə elə cavab 3 olur. Ancaq məntəqə qərb yarım kürəsində yerləşdiyinə görə nə edəcək? 24'dən də çıxarıq 3'ü. Bərabər olan 21. Deməli, saat qurşağı oldu neçə? 21. saat qurşağı. Buradan cavabı qeyd edək. Cavab 21. saat qurşağı. Bizdən digər cavabları istəyir. İndi baxaq məsələnin digər tərəfinə. Deyir ki, bu məntəqəyə yay gün dönümü günü, yəni yay gün dönümü bizə açar söz verib. Gün orta günəş şalan neçə dərəcə uzaqla düşür? 60 dərəcə. Və məntəqədə şimal yarımkəsində hər hansı bir iqrif dərəcə enlikdir. Biz yay gün dönümü günü, günəş bilirik ki, harda zenitdədir? 23.5 dərəcə şimal enlikdə. Və bizdən də coğrafi enlik iqrif dərəcə şimal enliyini istəyir. Deməli, biz bu enliklə günəşin zenitdə olduğu enliyin arasındakı fərqi tapıb, aldığımız cavabı ümumi 90 dərəcədən çıxıb nə etmişik? 60'ı almışıq. Və bu tənliyə görə indi biz burada nə edəcəyik? İqrif dərəcə şimal enliyini tapacaq. Yəni düsturumuz belə idi. H bərabərdir 90 dərəcə çıxılsın F plus minus B. Burada F coğrafi enlik, B isə günəşin zenitdə olduğu enlikdir. H da düşməmiz lazım. H-ımızın yerində nə durur? 60 dərəcə bərabərdir 90 dərəcə çıxılsın. F-in yerində nə durdu? Y şimal enliyi. Yazaq. Y dərəcə şimal. B-imizin yerində nə durur? Yay gün dönümü sözü bizə açar sözdür. 23.5 dərəcə şimal. 23.5 dərəcə şimal. Mötərizənin içi nə zaman minus olurdu? Yəni çıxar işarəsi olurdu. Hər ikisi şimal olanda. Buradan işarəni qoyaq və təmliyimizi həll edək. Yəni Y şimal çıxar 23.5 bərabərdir 90 çıx 60. Yəni Y çıxaq 23.5 bərabərdir 30. Buradan da Y dərəcə şimal enliyi bərabər olar 30 dərəcə 23.5 birbaşa yazıram 53.5 dərəcə şimal enliyi. Deməli, məntəqənin coğrafi enliyi isə oldu nə qədər? 53.5 dərəcə şimal enliyi. Qeyd edək, 53.5 dərəcə şimal enliyi. Uzunluğumuz isə nə qədər tapmışdıq? 51 dərəcə qərb uzunluğu tapmışdır. Deməli, verilən məntəqənin yerləşdiyi saat qurşağı oldu 21-ci saat qurşağı. Coğrafi koordinatları isə 53.5 dərəcə şimal enliyi və 51 dərəcə qərb uzunluğudur. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.